gün forsaj verilişinin maraqlı qonaqları var. Həvəskar motokrosmenlərdir. Və həvəskar motokrosmenlərin adından Sabir danışacaq. Sabir, neçə il, hansı vaxtdan Azərbaycanda bu idmanın fəaliyyət göstərir? Səhv olmasa 50-ci illərdən. Sovet dövrü, yəni burada olan zaman, yəni 50-ci illərdən haradasa bu motokros daxil olub Azərbaycana. Və sizə deyim ki, Soyuz arasında yəni pis krasmenlər yox idi burada. Yəni ki, yaxşı, indi bu dağı görürsünüz, çoxsa karifeylərdir burada. İnşallah yavaş. Yəni ki, qocalanlar da. Bəli, bəli. Olan əsnasında, yəni ki, bu motokros bugünkü günü yaşayır. Cavanları necə cəlb eləmək olur bu idman növünə? Maraqlanırlar mı bu idman? Hal-hazırda yox. Yəni, cəlb eləmək üçün gərək şərait olsun. Birincisi, bu idman növü özü bahalı idman növüdür. Yəni, burada əgər sən görürsən ki, 10 minlik dollarlıq belə deyək də motosiklet varsa, yəni ondan köynəsində minmək bu dağa düzgün deyil. Çünki artıq sürət dəyişilir, yəni bütün standartlara uyğun olmalıdır olar hamısı. Yəni o texnikalar burada olmalıdır və onu sürərkən sən bilirsən ki, onun texniki baxışlara tələb olunur. Hansı ki onlara vəsait lazımdır. Yəni burada həm sponsor tərəfdən ola bilsin qarşılıqlıq olmalıdır. Həm də Federasiyanın qarışıqlığı. Məsələn, Masked İdman Federasiyanın qarışıqlığı elementar olaraq tutan ki, Respublika çempionu keçirilirsə, biz yəni Respublikadan neçə dənə məsələn klub gəlməlidir. Düzdür. Bu zamanda bizdə elə bir ki, Respublika çempionatı olanda bir Sumqayıtdan qarışılır idmançılar, bir də ki, Bakının klublarından. Belə yəni ki, iki dənə klub var hal-hazırda. Yəni, amma vaxtı ikən bizdə Ali Bayramlı var idi, Gəncədən gəlirdi. Yəni ki, o barədə yəni inkişaflığı mən biraz az addımlığını görürəm. Düzdür, yəni ki, gənclərə də demək lazımdır ki, hələ gec deyilik, gəlin maraqlanın bu idman növündən və qoşulun. Çünki sənətkarlardır, bu idman növünün sirrlərini öyrədəcəklər gənclərə yəqin ki, elədir və biz istəyərik ki, Azərbaycanın bayrağı başqa dövlətlərdə ucalsın. Bu, 92-ci ildən bu yana, məsələ, deyirsiniz ki, idman dağıldı yavaş-yavaş və indi hal-hazırda, o vaxtdan məsələ, bu müəyyən məsafədə bir yarışlara çıxmışsınızmı, hansısa bir başqa dövlətlərdə? Deməli, başqa dövlətlərdə yalnız biz Türkiyə getmişik, bu yaxınlarda Rusiyada da yarışlar olub, keçən il olub, Rusiyada yarışlar olub, keçən olub, keçən olub, bu ildə artıq 2-3 Sərfəmi 4 il dalbadal biz Türkiyə gedirik, beynəlxalq yarışlara. Onların bir etapına gedib çıxış edirik və uğurla qayıdırıq. Yəni birinci yer, ikinci yer, üçüncü yerlərlə əlimizdə yəni bir diplom, kubuk Azərbaycan bayrağını orada da qaldıra bilirik. Hal-hazırda motokross idman növünə Azərbaycanda böyük dəstək bəli, lazımdır. Burada elementar olaraq, məsələn, bu yarışma meydanı deyək, trasa Rusiyadə. Bu trasanı biz bugün özümüz eləyirik. Lapatka əlimiz, öz vəsaitimiz, o da ümidli deyək, çox vəsait ayıra bilmirik. Sabah bir də görsün, burada bir tikinti olur və yaxud da həmişə biz, əmin bilək ki, biz əminik, burada həmişə bizim burada yerimiz olacaq. Belə deyək də, Masked İdman Federasiyasının bir torpağı olsun, bir trasası olsun, ərazi olsun, bunu yəni möhkəmləşdirək, onu və yaxud da Avropa standartlara uyğun trasanı eləmək olar. Biz onu eləyə bilmirik, ona görə başqa ölkələrə gedəndə yarışlara. Orada başqa trasalar olur, başqa sürətlər olur, başqa projoklar olur, biz onu görmürük burada. Ona görə istədiyimiz kimi biz orada çıxış edə bilmirik. Və onu da yenə tuturam ki, ən əsası gəncləri cəlb edib, çünki onlar bizim gələcəyimizdir. Sonu nədir bunun? Son yaşı. Sonu yoxdur. İndi üzünü çevirsəz, 50 yaşının altındadır uşaq kişilər və 50 yaşından o yana. Yəni motokros bizdə belə bir termin var. Cross sürən, cross motosikletə minən bir kişi artıq 70 yaşı olsun. O qoca deyil. 50 damarda qüvvə var. Bəli, yəni əgər bu həqiqətən bu çox belə güclü bir yəni çox güc, güc tələb eləyən bir texnikadır və idman növü özü güc tələb eləyən bir növdür. Ona görə sən bunu minib sürə bilirsənsə, artıq sən özün özlüyündə özünü qoca saya bilməzsən. Yəni kələli qoca deyilsin. Yox, qoca söhbəti bizdə yoxdur. İndi siz burada gördüyünüz idmançıların çoxsu qarifeylərdir. Çoxsu, yəni ki, bu üç nəfər bunlar vaxtı ki, motokros artıq yaşayanda bunlar öz fəaliyyətini göstərib, bayraqlarını qaldırıblar və bugün də buradadırlar. Soruşsan, hər həm bir 50 yaş və yaxud da indi 1-2 yaş çatmır 50-yə və fikirləri var, hələm sürsünlər inşallah.
Bu ilə özümüzü çevirir. Məsələn, Şakir vaxtı ikən Azərbaycan Respublikasının ən güclü idmançılarından biri sayılırdı. Yəni mən onu nöqsan tutmuram. Amma bax onun oğlu bir dəqiqə şərəfsiz olaraq o da istiqanlıdır, istəyər bu yarışa, bu idmana daxil olsun. Yəni və şəraitlər ona uyğun gətirmir. Çünki bizim Azərbaycanda adətən valideyn bu cür idman növə biraz riskli yanaşır. Hər bir valideyn öz uşağını bu idman növünə buraxa bilməz. Amma burada özü şəraitdir. O yəni belə deyək də, Şakir özü sürən olub, o da istəyirdi ki, oğlu da sürsün. Qolunda gücün olsun, ayağında gücün olsun, istər 100 yaş olsun, sən yenə motokrossmen ola bilərsən. Və burada bir nəfər də var, Slavikdir. Slavik həm güclü texnikdir, həm də qocaman motokrossmenlərdən biridir. Bizi ilə yolsuzluq şəraitində, siz bunu görmüşsünüz, bizim yolsuzluq şəraitində gedən avtomobillərimizin texniki baxışına baxıb avtomobillərin. Və bununla birlikdə Slavik qocaman motokrossmendir. Slavik, nətərdir vəziyyət? Yaxşıdır, çox sağ ol. Məni bugün dəvət elədiniz bura. Yəqin ki, özə mən sizdən qeyri-adi nəsə gözləyirəm bugün. Görək, deyirəm ki, qocaman motokrossmenlər zamanlara nə görsədir? Aha, göstərər, problem yoxdur. Onda deyirəm, başlayaq. Başlayaq. İndi deyirəm, zamanlara deyirəm, qocaman motokrossmenlər görsətsinlər ki, bunlar nəyə qadirdir və nə bacarırlar? Sözsüz. Siz baxarsınız qocaman kişilər necə sürür. Bir şey də qeyd eləmək istəyirəm, yəni böyük minnətlərimi bildirmək istəyirəm Fövqəladə Hallar Nazirliyinin özündən 4 dənə KTM markalı motosikletlər təşkil edirlər. Yəni ki, onlar da sizə dəstək olur, kömək eləyirlər. Bəli, onlar da kömək eləyir, yəni böyük minnətlərimizi bildiririk. O da böyük bir addımdır, çünki biz beynəlxalq yarışlara çıxanda bu cürlə sonuncu model motosikletlərlə arenaya çıxanda bu artıq bir biabırçılıq deyil. Bizdə bax, görürsün, bu çizlet motosikletlərdir, biz bunu Soyuz vaxtlarında sürmüşük. Bu ilə də mən getmişdim Türkiyəyə. Çox belə... Bu motosiklə Türkiyə? Bəli, bəli. Birinci dəfə, məcbur olaraq da. İndi yavaş-yavaş şükür al görürüz ki, genişlənmə gedir. Ona görə bu cür nətimlə sponsorluq və yaxud hansısa bir şirkətin və yaxud da dövlət müəssisənin dəstəsi daxil olanda biz çox sevinirik. Bir də böyük bizdə deməli öz marağı göstərən Hüseyin Bağırov, ekologiya naziri, hal-hazırda hava və ekstremal idman növlərinin prezidentidir. Yəni, artıq bizim görüşlərimiz olub, o da öz geniş şəraitlərini təklif eləmək istəyir. Hər halda təklif eləyib də, biz istəyirik yavaş-yavaş o ilə də ikşaf eləyək. Çünki o, yəni, enduro bir növdür. Yəni, bu motocross sırf trasada sən sürürsən, enduro elədir ki, sən rally rate belə deyək də, rally kimi sən gedirsən, tutan ki, onların xüsusi marşrutlar çəkilir. Yəni, onlar dövlət tərəfdən nə lazımdır, bunlar yəni təşkil eləyir. Sadəcə olaraq bir şərait, biz inşallah gələcədə şərait yaradacaq, marşrut turizm kimi, yəni marşrut bir seçiləcək, bir gün, iki gün paxot kimi, rally paxot kimi, yəni ona da inkişaf atdıqlarımız artıq var. Sizə uğurlar arzulayıram. Çox sağ olasın.
İnşallah biz de çalışacak efir vasıtasıyla size nasıl bir yardım elimiz uzada. İnşallah. Çok sağ olun. İnşallah uğurlar. Sağ olasın. Görüşene göre. İnşallah. Sağ olun. Sağ olun.